Açayım seninle şöyle. Özünüzü təqdim edin. Mən Məcidova Səadət, Azərbaycan Respublikası vətəndaşıyam. Bir də özünüzü, bir də adınızı bir də. Mən Məcidova Səadət, Azərbaycan Respublikası vətəndaşıyam. 2014-cü ildən qanunsuz şəkildə mənə məxsus olan mülkü Rüstəmov qardaşları tərəfindən saxta dublikat çıxarışla əlimdən alınıb. Kimdir Rüstəmov qardaşları? Rüstəmov qardaşları cinayətkar kriminal dəstənin üzvləridir. Mənimlə bərabər 26 nəfərin mülkün elə bir şey saxta sənədlə, banka qoymaqla, müxtəlif yollarla əllərindən alıblar. Sizi necə aldadıblar və elə bir ki, sənədin əslində olduğu halda adam gedir Dövlət Əmlak Komitəsinin əməkdaşlarına əlbir olur. Abşeron BTS-indən, Abşeron Mistən, Jekindən, sonra bir növrə notariusla əlbir olur. Saxta dublikat çıxardılır. Saxta dublikatı satır Bayramov Dilqəmə. Bayramov Dilqəmə satdığı dövrdə deməli evin ünvanını saxtalaşdırır. Evin ünvanını mənim aldığım mülk Abşeron rayonu Qurbalaq şəhəri Mirzə İbrahimov küçəsi döngə 2-10-12-də yerləşsə də deməli dublikat çıxarışda bunu çəkin zəhmət olmasa dublikat çıxarışda göstərilir ki deməli Xırdalan şəhəri Mirzə İbrahimov döngə 1-12. Döngə 1-12-nin də deməli qanunlu mülkiyyətçisi var Cəfərova Samara. O 6 nəfər ailə üzvü orada qeydiyyatdadır. Mənim aldığım ev isə döngə 2-13-də yerləşir. Hazır tələbiniz nədir? Hazır tələbim odur ki, 2014-cü ildən bəri deməli eyni tərəflər eyni mülki iş üzrə məhkəmə mübahisəsi keçirilir. 2 dəfə icra vərəqəsi almışam. Azərbaycan Respublikası adından 2 dəfə icra vərəqəsi almışam. İcra vərəqəm yerinə yetirilməyib. Rami Abşeron İcra və Probasiya İdarəsinin rəisi Ramin Məmmədov tərəfindən 2 dəfə eyni vaxtda icra vərəqəsi verilib. Hazırda deməli indiyə qədər 2014-cü ildən bu günə kimi 10 dəfə məhkəmə prosesi keçirilib. Ondan 8-i mən udmuşam. Bütün bunlara baxmayaraq, deməli mən evə köçürülə bilmirəm. Çünki qarşı tərəfdən deməli şeylər oldu, təzyiqlər olunur. Ramin Məmmədova zənglər olunur, tapşırıqlar olunur. Sumqayıt Apellyasiya Məhkəməsinin Agil Abbasovdan Kerman Quliyevin verdiyi qətnamələrdən narazıyam. Çünki mənim əlimdə bu qədər sənəd olduğu halda, çıxarışın əsli məndə olduğu halda Abşeron bir nömrəli notariusunda bu ev hansı şəraitdə alqı-satqıya girib. Bu birinci deməli iddia tələbim. İkinci iddia tələbim ondan ibarətdir ki, deməli bizim qeydiyyatda olmuş 3 nəfər ailə üzvü ilə döngə 2-12 mənzildə mübahisə gedir. Döngə 1-12 mənzil üzərində qanunla satılan ev ortada yoxdur. Qarşı tərəfin əlində olan kufçadakı ev, ümumiyyətlə bu ev ortada yoxdur. Olmayan bir mənzilə Dövlət Əmlak Komitəsi çıxarış verib. Necə olmayan bir mənzildir? Elə bir ki, ünvan olaraq Cəfərova Samaraya aiddir bu ünvan. Amma reyestr nömrəsi mənim mülküm aiddir. O tarixdə mənim mülküm elə bir ki, alqı-satqıya gedə bilməzdi. Çünki başqa bir borç pul tələbinə dair bu mülkün üzərində, bu reyestr nömrəli mülkün üzərində həbs qərardadı olub. Qanunvericilə belə bir şey yoxdur ki, üzərində həbs qərardadı olan mülk özgənikləşdirilsin. Hakimlər saxta sənədə hüquqi qiymət verirlər. Mən etiraz edirəm cənab prezident bu çıxarışa. Mən etiraz edirəm cənab Fikrət Məmmədov bu çıxarışa. Hakimlər saxtakarlığa yol verilir. Mənim hüququm təmin olunmur. Mənim haqqıma girilir. İllərdir mən artıq yorulmuşam məhkəmə qapılarında. Vəkillərə ödəniş eləməkdən yorulmuşam. Psixoloji travmalı alıram. Ona görə ki, hakimlərə bu qədər sənədi, hələ bir bu qədər də evdə var. Bu qədər sənədi təqdim edirəm. Sənədin əslinin məndə olduğunu sübut edirəm. Bizim orada qeydiyyatımız olub. O tarixdə bu mülkün üzərində, bu reyestr nömrəli mülk üzərində həbs qərardadı olub. Hansı şəraitdə Abşeron bir nömrəli notariusda, Abşeron 450-cəkin rəisi forma 1 verilib, forma 2 verilib. Hansındakı üzərində həbs qərardadı olan mülkə necə forma 2 verirlər ki, bu üzərində bu özgənikləşdirə bilsin. Və yaxud da bizim qeydiyyatda olduğumuz mülk, bizim razılığımız olmadan, nə də döngə birdəki ünvanda olan ailənin, Cəfərova ailəsinin razılığı olmadan hansı şəraitdə bu notariusa alqı-satqıya gedir. Xahiş edirəm, Fikrət Məmmədov,
sədirlik etdiyiniz Məhkəmə Hüquq Şurasının hakimləri yetəri qədər qanun pozğunluğuna yol verirlər, konstitusiyanın qanunlarına əməl eləmirlər, mənim hüquqlarım pozulur, mübarizəmi davam etdirəcəm. Əks halda digər ölkələrin səfirliklərindən sığınacaq istəyirəm. Çünki mənim yaşadığım bir ölkədə mənim hüquqlarım pozulursa, mən bu ölkədə nəyə yaşayım, nəyə bu ölkənin vətəndaşı olum? Sonunda bizi dinləyən Kanal 13 və digər kanalın verilişlərinə baxan tamaşaçılardan xahiş edirəm ki, deməli, Rüstəmov Hümbət, Rüstəmov Mətləb qardaşlarından, İmişli rayonundan olan qəyyumun əməllərindən əziyyət çəkən, zərər çəkən, əziyyət çəkən vətəndaşlar, baxdığınız bu YouTube kanalının vətəndaşlarına, əməkdaşlarına müraciət eləsin. Bir sonraki qurban siz olmayasınız mənim kimi. Məqsədim bu məsələni ictimailəşdirmək odur ki, haqlarınızı tələb edin, hüquqlarınızın qorunması barədə etirazlarınızı bildirin. Azərbaycan bizim torpağımızdır, biz bu ölkənin vətəndaşıyıq. İcazə verməyin ki, burada hüquqlarınız hansısa 5-6 hakimin vəzifəsindən istifadə etməklə, kimisə zəngi ilə, kimisə tapşırığı ilə öz vəzifə səlahiyyətlərini qeyri-qanunsuz yerinə yetirsinlər. Sizcə bu insanların arxasında kimlər dayanır ki, bunlar belə qanunsuzluğa törədirlər? Deməli, Milli Məclisdə işləyən Kərimov Rüfət adında adam durur, bu qanunsuzluqları o eləyir, o hakimlərə zəng vurdurur, Kərimov Rüfət o hakimlərə zəng vurdurur. Bütün bu işlərin başında, bu qanunsuzluqların başında bu adam durur, bunlara himayədarlıq eləyir. Xahiş edirəm, baş prokurorumuzdan cinayət tərkibli mülki iş haqqında mənim orada müraciətlərim var, istəyir 161-ə, çünki burada korrupsiya var. Dövlət Əmlak Komitəsinin əməkdaşları tərəfindən, BT-nin işçiləri tərəfindən, ZÜK-in işçiləri tərəfindən cinayət tərkibli mülki işin araşdırılmasına mənə kömək edəsiniz. Zarat Prezident, etibar və etimad göstərdiyiniz hakimlər və prokurorluq işçiləri, polis işçiləri illərdir 4 dəfə, 5 dəfə Abşeron polisində, Abşeron prokurorluğunda qeyd etdiyi məsələ barədə cinayət işi açdırsam da, bu boyda dövlət məmurlarının etdiyi cinayəti Abşeron polisi, Abşeron prokurorluğu gizlədir. Xahiş edən bu işin ciddi araşdırmasında mənə kömək edəsiniz. Çox Hürriyyət TV-nin